Yaponiyanın milli sərvəti, milli simvolu sayılan sakura, yəni albalı ağacının yetişdirildiyi ölkələr sırasında Azərbaycan da var. Bu ağaclar Mərkəzi Nəbatat Bağında təxminən 10 il bundan əvvəl əkilib və hər il bu ay, elə bu günlərdə çiçək açır. Buradakı ağaclar artıq çiçəklənmə dövrünü başa vurub, ancaq biz yenə də ağacların üzərində çiçəklərə rast gəldik. Yaponlar sakura ağacını ölkənin rəmzi, çiçəklərini isə qeyri-rəsmi gerbi hesab edirlər. Sakura, bar verməyən albalı ağacları gündoğar ölkədə müqəddəs sayılır. Odur ki, bu ağacın və ya toxumunun ölkədən çıxarılması qadağandır. Yaponiya hökuməti yalnız dostluq simvolu olaraq onu hədiyə edir. Sakuranın hədiyə olunduğu az sayda ölkələr sırasında Azərbaycan da var. Mərkəzi Nəbatat Bağında yetişdirilən 10 sakura ağacı artıq 10 ildir ki, Azərbaycan və Yaponiya xalqları arasındakı dostluq, əməkdaşlıq əlaqələrinin simvolu kimi qorunur. Sakura bizdə bitən albalı ağacıdır. Bu ağacları bizim təşkilatın üzvləri Yaponiyadan göndərilib 2008-ci ildə və 2008-ci ildə də həmin bu ağacları bizim təşkilat, yəni Sakura Azərbaycan Yapon İctimai Birliyi Nəbatat Bağında əkmişik. Bu Nəbatat Bağında əkmə yəni təklifinə bizə Yaponiya səfirliyi bildirib. Hər ildə bu ağaclara aprel ayında gəlib baxırıq və eyni zamanda bu ağacların inkişafına xüsusi diqqətlə nəzarət edirik və çəkilmə dövründə buranın şəkillərini çəkib, məlumatlarını Yaponlara göndəririk. Nəbatat bağında yetişdirilən sakuralar Azərbaycana hədiyyə edilən yeganə albalı ağacları deyil. Daha 20 sakura ağacı Şirvan şəhərindəki orta məktəblərdən birinin həyətində əkilib. Gündoğar ölkədə müqəddəs sayılan bu bəzək ağacının 5 əsas, 200-dən çox hibrid növü var. Ölkənin əsas ərazilərində sakuranın çiçəklənməsi aprelin ortalarına təsadüf edir. Məhz bu zaman Yaponiya ərazisinin böyük hissəsi çəhrayı rəngli çiçəklərin müxtəlif çalarları ilə örtülür. Bu əsrarəngiz gözəlliyə tamaşa etmək üçün hər il aprel ayında Yaponiyaya milyonlarla turist axışır. Bizdə sakura ağacları adətən martın axırından başlayır çiçəklənməyə. Yəni, ilk çiçəklənmə Azərbaycanda olur, yəni Yaponiya ilə əlaqəli, müqayisəli formada desək. Demək, bunun çiçəklənməsi aprelin hardasa 15-nə qədər davam edir. Yəni, bu ağac meyvə verən ağac deyil, yəni bizim albalı ağacları kimi deyil, hibrid ağaclardır. Yəni, kiçik dekorativ ağaclar kimidir. Yalnız bu ağac Yaponiya üçün müalicə tipli ağaclardır. Çiçəklərindən çaylar hazırlanır, müalicə tipli yəni, dərmanlar hazırlanır, arılar onun üzərinə toplanaraq oradan bal çəkirlər. Sakura çiçəkləri həm də yenidən doğuluşun simvoludur. Elə bu səbəbdən də sakura Yaponiyada ən populyar qadın adıdır. Yaponlar həyatlarındakı əhəmiyyətli başlanğıcları, evlənəcəkləri, yeni bir işə başlayacaqları və ya tətilə çıxacaqları günləri sakuraya görə nizamlayır. Yəni, albalı çiçəyi Yaponiyada fenomendir. Baharın müjdəçisi olmasına baxmayaraq, sakura Yapon ədəbiyyatında ölümlə yaşamın vəhdətini ifadə edir. Yaponlar mahnılarında döyüşçülərin vətənləri üçün özlərini fəda verməsini sakuranın yarpaqlarının tökülməsinə bənzədir. Hətta belə bir deyimlər də var. Ən yaxşı çiçək sakura, ən yaxşı insan döyüşçü olandı. Gözəlliyi ilə hər kəsi valeh edən sakura çiçəklərinin ömrü gördüyünüz kimi çox azdır, təxminən 10 gün. Bu gözəl çiçəklər, ömrü qısa olan çiçəklər insanlara həm də bir həqiqəti xatırladır. Həyat çox qısadır və bacardıqca ondan zövq almağa çalışın. Günay Yelmarqızı, Elman Nəbiyev, CBC.